اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم، وصلى الله على سيدنا محمد وآله الطاهرين. اللهم صل على محمد. Yine mübarek cümle gününde özümü ve sizlere imanlı ve takvalı olmak davet edelim inşallah. Aynı ikisi akşamı inşallah Muharrem ayının biridir. Üçü oktyabr, üçü Muharrem ayının biridir inşallah. Oktyabr ayının 12'si Aşura günüdür. Allah nasip etsin. Biz artık neçə cümədir ki, böyük günahlar silsiləsindən danışırıq. Artıq iki cümədir ki, biz möminlərin ihanətindən, möminlərə olan hörmətsizlikdən danışırıq. Bu mövzu bir neçə cümə gedəcək. Növbəti cümədə də mənim artıq mövzunu da və sonraki cümələrdə də bu məsələni biz davam edəcək. Allah nəsib eləsin inşallah. Bugün möminlik az dünyada uzun mövzudan bir Azərbaycanda çox asanlıqlı bir durumdadır. Yəni, xoşa gələn bir haldır bugün möminlərin halları. İmam Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən miğaz yerəsində da Peyğəmbər dəfələrlə miğajda olub. Dəfələrlə, bir dəfə yox. Mən miğajda olanda Allah mənə dedi ki, ey Muhammed, Allahümə sallallahu kim mənim müminlərimdən birini alçaltsa, təhqir eləsə, o adam mənimlə müharibəyə qalsın. Deyir o, Ömərin oğlu Abdullah, biz inşallah müminlərin izzət haqqında danışacaq. Yəni, mənim baxdıq, xüsusun çıxışım olacaq, narahat olun, bir də səbir olun inşallah. Yəni, mən silsiliyə danışdım da bunlar. Deyir, baxır Kəbəyə, deyir, ey Kəbə, sən çox böyüksən, çox əzəmətlisən. Amma mümin səndən də əzəmətlidir. Baxa, sən çox əzəmətlisən, çox böyüksən. Ancaq mümin səndən də əzəmətlidir. Bugün cəmiyyətimizdə Kəbə əzəmətlidir, yoxsa mümin nə? Təbii ki, Kəbə. Daşa qiymət veririk, daşa qiymət veririk. Ancaq o daşı içində gedən həqiqi ruha hörmət eləmirik. Həzrət Əli buyurur ki, mən mövzumdan kənara çıxmağım məhkum olaram da belə deyə. Həzrət Əli buyurur ki, ölülərinizin yaxşılığından danışın. Onların pisliyini dilə gətirməyin. Əgər insanın ölüsünün yaxşılığından danışmaq, mən növbəti cümələrdə söhüş haqqında danışanda bunu toxunacağım bu məsələlərə. Əgər insanın ölüsündən danışmaq qadağandırsa, möminin ölüsündən, ölüsünün pisliyindən, pis əməlindən danışmaq qadağandırsa, möminin dirisindən, pis dirisinin pisliyinə danışmaq halaldır. Təbii ki, haramdır. Bugün nəyə ki, möminləri təhqir edirlər? Bugün möminliyi elə bir alçaq səviyyəyə yendiriblər ki, cəhat artıq namaz qılandan üşənir, hicablılardan üşənir, məktəblərində. Azərbaycanda da bu problem bəzi məktəblərdə yaşanır. Məsələn, Bakının bəzi məktəblərində məktəb direktoru qoymur məktəbə hicablı xanımın gəlmək. Nə müəllimi, nə şagirdi. Var yəni ki, dövlətdə rəsmi qərar olmasa, bəzi yəni harınlamış məktəb direktorları icazə verirlər. Görün, Allahın nişanəsi hansı dərəcədə təhqir olunur dünyada. Ya duzarsa bunu mən demişəm cümələrin birində, Allah doqqur eləyi şəriyyətə yenə rəhmət eləsin. Deyir, o qədər bu qara qüvvələr, o qədər dəyərlərimizə
Lağ elədi, lağ elədi, lağ elədi. İndi özümüz öz dəyərlərimizə lağ eləyir. Nükşilərimiz maşallah, mən görürəm yolda, nə bilim, orada, burada. Geyimlər geyinirlər ki, onların geyindikləri geyim, qadınların geyimlər fərqlənmir. Bəzən yolda gedirsən, bilmirsən, qabağın qarşında gedən kişi yoxsa qadın, onun cinsiyyətini seçə bilmirsən. İnsanlıq bugün dünyada ölüb. O cümlədən də möminlik ölüb. Bugün nəyin ki, möminləri təhqir edirlər? Möminləri elə bir yönə salırlar ki, onlar məhkəmə zallarında başlarına gələnləri dillərinə gətirməyə xəcalət çəkirlər. Tanır, deyir mən, qadınlar var burada, bizi elə... Hamısını edən kimlərdir? Qara qüvvələr. O qara qüvvələri də qara qüvvə eləyən sən mənəm, əzizim. Diktator, anadan doğulandan diktator olmur, qardaş. Onu vətəndaşlar diktator eləyir. Vətəndaşların sükutu, görməməzlikdən gəlməsi, başdan aşağı salması, neymə lazımdır, diktator eləyir. Peyğəmbər bəyən buyurmur ki, möminlər bir bədənin əzası kimidir, bir ağrıyanda o birisi əziyyət çəkər. Hanı və bizim o mömindiyimiz? Gözümüzün qabağında qardaşlarımıza zülm edirlər, millətimizə zülm edirlər. Millət, İslamda millət deyəndə, yəni ki, müsəlmandır. İslamda bu Azərbaycanda bu fars, bu ərəb yoxdur. Allah deyir ki, innə İbrahim deyir, bir millət idi, yəni bir ümmət idi. Ümmətə bugün zülm edirlər. Ümmətin bugün düğünləri getdikcə dərinləşir, o düğünləri, bu dizlər bar olmada bir gündə mindən çox müsəlmanın qanını tökdülər. Dillənən oldu, dillənən olmadı ki, ərəbcə bar olmadı ilə də bilmərəm Azərbaycanda. Hansı nə ad deyilir o şəhərin. 300 mindən sonra Suriyada 6 ildə, Suriyada 300 mindən sonra insan qətlə yetirdi. 2003-cü illər İraqda vətəndaş müharibəsi qutarmır. Yəməndə hətta hər günü, Qurban bayramı günü Səudiyyə koalisiyası Yəmən cəmatının dinc əhalini bombaladı. Amerikanın baş katibi deyir ki, Qarabağ düğünüdür, asılmaz bu düğündür. O düğünün bugün həll olmağı mümkündür. Dönə itiraz etdi. Hamısı da müsəlmanlar, hamısı da möminlər. 50-ci ildən bəri, 48-ci ildən Fələstin İsrail müharibəsi davam edir. Dünya bunun gözünün qabağında susun. Qəzzəni bombaladılar, Qəzzədə insanlar bir-bir yandırdılar. Dünya sustu, BMT-si də sustu, hamısı sustu. Bütün insan hüquqları deyilən qruplar hamısı sustular. Bugün nəinki mömin təhqir edirlər, bugün möminləri elə sındırırlar ki, elə şəxsiyyətini alçaldırlar ki, adam, bəzi yerlərdə adam namaz qılmaqlığın belə dillə gətirmək istəmir. Qorxulu bir qüvvət sevirlər. Mən, bizi baxırsınız, bilməm, sosial şəxsiyyətdə o ərəb saqqalı bir Avropalı saqqal geyindirlər. Saqqal yoxdur, saqqal, maska, əlində bir zəmbil girir, hara girir, damad qaçır. Zəmbil boşdur, ha? Atır, məsələn, yerə tam haqq, nə tər qaçır. Bir-birə üstünə çıxırlar. Təsəvvür edin. Görün, müsəlmanı, mömini hansı həddə qədər alçaldırlar ki, dünya hər kəsi görmək istəyir, amma müsəlman görmək istəyir. Bəzi ölkələr deyirlər ki, ümumiyyətlə, biz istəmirik ki, bizim ölkədə namazlar olsun, müsəlman olsun. Onlar bizim üçün təhlükə mənbəyidir. Baxa, çox azınıza aldı vəziyyətdir. Bütün dünyada müsəlmanlar, xüsusən şiələr referensiyaya uğrayıblar. Bütün dünyada. Hətta İslamın mərkəzi hesab olunan ölkələrdə belə müsəlmanlar şiə fəalları, şiə tərəfdarları, şiə ardıcılları, Həzrət Əli ardıcılları referensiyaya məruz qalıblar. Əkşi, ermənilər. Bunu eşidim, böyüklərdirsən. İmişində də vaxtında erməni yaşayır, Rus yaşayır. Düzdür. Bugün Azərbaycanda nəqin erməni yaşayır. Bizim yəni dövlət deyil, təhvil ki, biz ermənilər yaşayır, Ruslar yaşayır. Rus-Rusluğu ilə erməni-erməniliyi ilə istəyinin vaxtında, Avşuran vaxtında, məhərəmli vaxtında toy eləmirdi. Ki, biz ki, bu ölkədə yaşayırıq, bu ölkənin əhalisinin əksəriyyəti
İmam Hüseyin'e terziye saklıyor. Toylamırlar. 60 gün toylamırlar. 60 gün toylamırlar. Ama bugün Mehremliğin kokusu gelir artık. Patlıyor Azerbaycan'da. Yani şey dünyada İmam Hüseyin terziyesine zərbələr başlayıb. Qara bayrağın arxasında mən keçəl məhrəmlik izah edim qara bayrağın mənası nədir. O qara bayrağ elə belə bayrağdır. O qara bayrağın artıq o belə deyə də vahiməsi bəzi xüsusi xidmət orqanlarının narahat eləməyə başlayıb. O qara bayrağdır, o adi bir bayrağdır. Ona niyə qarşı bu qədər mübarizələr var? Deyirəm, sən o qara bayrağın mənasını başa düşməsən, əzizim. O qara bayrağın çox başqa bir mənası var, qara bayrağın. Eşid ha, diqqətlə qulaq asın. Bugün möminləri elə alçaldıblar, elə zəlil eləyiblər, elə təhqir eləyiblər. Bugün insan özünün mömin olmağını bəzən xəzanət seçir. Bugün dünyada yadırsa bunu mən çoxdan demişəm, çoxdan. İmam Cəfər Sadiq Əleyhisselamın yanında bir səhabə gedir içəri, görür imamı çox kəib, yəni həzin, qəbili qüssələ eləşir otağında. Deyir, ağa, nə olub belə, üzündə qəm qüssə var, nə olub, indi ki, məhərəm ayıdır, üzləri gülməzdir, məhərəm ayı olunca. Axirə zamanda olan tərəfdarlarımızın əlamətləri göstərildi, həyat tərzi göstərildi. Soruşur şaha, nə olmuş? Deyir, onlara çox azınacaqlı əzab, əziyyətlər veriləcək. Sonra imam buyurur ki, tərəfdarlarımız bizdən də səbirli deyil. Soruşurlar ki, ağa, tərəfdarlarımız sizdən necə səbirli ola bilər? İmam deyir ki, biz bildiklerimizə səbirliyirik. Bizə olmayan zulümlərin nəticəsini görürük, səbirliyirik. Amma onlar, onlara olmayan zulümün son aqibətini bilmirlər. Onlara o davranışın sonunu bilmirlər. Onlar ona səbir edirlər. Bilmirlər axırın orada, ona səbir edirlər. Baxa, Allah dedi, kim mənim mömbərləri təhqir eləsə, o adam mənə müharibə, kim mənə müharibə eləsə, mən o ilə müharibə eləyirəm. Peyğəmbər sözü ki, ya Rabbim, sənin dostların kimdir? Allah Peyğəmbəri buyurur ki, sənlə dost olan mənim dostumdur, sən düşmənsin eləyə mənim düşmənim. Kim ruhlar aləmində səndən öhdəli yalıb, səni Peyğəmbər bilib, əlini zəli bilib, onlar mənim bəndələrimdir. Onlar mənim dostlarımdır, qalanları yox. Başqa bir hədisdə buyurur Peyğəmbər sallallahu aleyhi ve sellem. Kim bir mümini və müminənin zəlil alçatsa, onu təhqir eləsə, geyiminə görə, inşallah mən bu haqda danışacağım növbəti cümlələrdə. Zahirinə görə təhqirləsə, o adam Allahla müharibəyə qalxıb. Elə bir qılıncı çıxardıb, Allahla müharibəyə gedib. Bir də deyirəm, inşallah sözümü işləyəcəm. Çünki mövzularımızın növbəti cümlələrdə Allah nəsib etsin, davam qalışıb. Bir növ, Əbu Bəsir nəql edir, İmam Cəfər Sadiq Əleyhissəlamın tələbəsi. Dedim, ağa, mənim yanıma o zəkata ehtiyacı olan insanlar gəlirlər. Mən də onlara gəlirlər, onlara zəkat verirəm. Amma demirəm, bu zəkatdır. Deyirəm, hədiyyədir. İmam deyir ki, onlara zəkatı ver, amma zəkat olduğun demə. Çünki desən, sən möminləri təhqir eləmək, istəyirləmək olursa, alçaltmış olursa. Sədəqə. Zəkat ümumi anlamdadır. Xüsusi anlam odur ki, məsələn, müəyyən insanlara inəkdən, qoyundan, dəvədən, qızıldan, gümüşdən, belə şeylərdən, buğdadan, arpadan zəkat verilir. Bu başqa. Amma ümumi az zəkat, yəni sədəqə zəkatə daxildir. Fikir zəkatın sədəqə, zəkatə adının altında gizlənir. Zəkat yəni başlanmaq, təmizlənmək. Mənası budur. Sonra imamın yanına, imamın dəfə sadıq yatırmaq, İshaq qadrı dəfə gəlir. İmam buyur ki, ey İshaq, bilirsən, deyir, ağam, mən ondan, kimlər ki gəlir bizim evə ehtiyacı, mən onları verirəm ondan.
paylayıram gedir. İmam deyir ki, İyyak və İyyak, nə badə, nə badə sənin yanına gələn mümini, zəkat üçün, ehtiyac üçün gələn mümini alçalda sal. Yəni, zəkat verəndə möhtəz, ha, onu alçalmağa şərif lazım edin. O ki, qaldı ki, o mümin barədən sən danışasan, möhtanlar qiymətlər deyəsən. Mümin çox əzizdir, qiymətli üzü bilin, qədri üzü bilin. Amma qədrimizi, qiymətimizi biz bizim üçün vaxt beləcəyik, günahlardan imtina eləcəyik. Günahlardan imtina eləmədən. Salamu aleykum və rəhmətullah. Bismillahirrahmanirrahim.